artıq turist kimi Şuşaya getmək mümkün olacaq. Bu məqsədlə Şuşaya ilk turist səfərləri təşkil olunur. Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Günnar Mustafayevanın sözlərinə görə, Şuşa şəhərinə turizm məqsədli səfərlərə Novruz bayramı öncəsi mart ayının 18-dən etibarən başlanılacaq. Vətəndaşlar turlarda iştirak etmək üçün martın 6-sından etibarən turizm şirkətlərinə müraciət edə bilərlər. Turları alan vətəndaşlar Füzuli şəhərində ilk şəhid abidəsi Füzuli şəhərinin belə deyək xarabalıqları, daha sonra Şuşanın tarixi qalası, yuxarı Göfərağa məscidi, Qalançı kilsəsi, Bülbülün ev muzeyi, Mehmandarovların evi bu kimi Şuşada olan tarixi abidələrlə də tanış olmaq imkanı əldə edəcəklər. İlk turist səfərləri həftədə bir dəfə olmaqla icra ediləcək. Turlar 2 və 3 günlük olacaq. Növbəti mərhələdə turların sayının tələbə əsasən artırılması nəzərdə tutulur. Turlar 2 günlük və 3 günlük olaraq Şuşa şəhərində gecələməklə təqdim olunur. Bundan əlavə turlara avtobusla transfer xidməti, Şuşa şəhərində oteldə gecələmə, səhər yeməyi və bələdçi müşayiəti xidməti aiddir. 2 günlük gecələmədə, yəni 1 gün Şuşada qalmaqla bu turların qiyməti 215 manat, 3 günlük turlarda isə, yəni 2 gün Şuşada gecələmə ilə isə 370 manat təşkil edir. Bu turlardan yalnız 18 yaşına çatmış Azərbaycan vətəndaşları istifadə edə bilər. Qeyd edək ki, ötən il yanvarın 24-dən etibarən Şuşaya müntəzəm avtobus marşrutları da təşkil olunur. Ömər Xıdırov, Vüsal Cəfərov, Şəbnəm Qurbansoy, Xəzər Xəbər.